Axşamınız xeyir. Problem yenə də sizin bizə ünvanladığınız şikayətlər əsasında yola başlayır. Ünvanımızı bir daha xatırladım. Bakı şəhəri Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 2/21. Məhz bu ünvana işıqlandırılmasını istədiyiniz problemləri məktub formasında göndərə bilərsiniz. Məktubda mütləq şəkildə ad soyadınız, şəxsiyyət vəsiqənizin nömrəsi və əlaqə nömrəniz əks olunmalıdır. İndi isə bugün izləyəcəyiniz sujetlərə qısaca nəzər salaq. Qaz problemi olan Pirşağı sakinlərinə müjdəmiz var. Nəsimi rayonunun park həsrətində olan sakinləri problemə üz tutdular. Qaz sızmalarından necə qoruna bilərik? Pirşağı qəsəbəsinin bir qrup sakini yaşadıqları əraziyə qaz çəkilməməsi problemi ilə verilişimizə üz tutublar. Onlar problemin yalnız qəsəbənin onlar yaşadığı küçəsində olduğunu xüsusilə vurğulayıblar. Məsələ ilə bağlı Azərqazdan müsbət cavab almışıq. Gözünüz aydın Pirşağı sakinləri. Tezliklə bu probleminiz geridə qalacaq. Pirşağı qəsəbəsinin Bağlar Massivi adlanan ərazisinin sakinləri son illər ərzində ard-arda bir neçə infrastruktur layihələri icra edilmiş qəsəbələrindən razılıq etsələr də, bir məsələ onlara tam sevinməyə imkan vermir – qazsızlıq. Problem verilişinə üz tutan bir neçə sakin iddia edir ki, onların yaşadığı küçəyə qaz çəkilmir. Halbuki ətrafda olan digər küçələr qazlaşdırılıb. Sakinlər üzləşdikləri bu haqsızlığın səbəbini bilmək və problemlərinin tezliklə həllini istəyirlər. Biz evdə belə gəzirik qışda, çünki bizdə başqa imkan yoxdur. İşıq bağadır, odun da çatdırma olmur, şəhər yeridir. Televizor açanda görürük, filan rayonda qaz çəkilir, filan rayonda çəkilir. Biz sevinirik, biz özgə xalq deyirik misal üçün. Amma misal üçün, axıra kimi inanmırıq ki, Bakıda yaşaya, mərkəzi də olmasa bu Bakıdır da misal üçün. Biz evdə belənçi vittə gəzirik. Hökumət bizim üçün asfalt çəkdirib, göz qabağındadır. Suyumuz var, yəni gecə gündüz suyumuz gəlir. İşığımız normaldır, yəni şikayətimiz yoxdur. Sadəcə olaraq bu neçə il ərzində bu küçəyə, yəni gördüyünüz üzü oyana aşağı bir də belə. Yəni qaz deyilən bir şey yoxdur. Aşağı yəni düşsək, yəni baxsaq, küçələrdə 75-lik qalın hökumət turbası ilə qaz gedir. Amma bir küçədir ki, oradan aşağı yuxarı bir dənə qaz deyilən turbası yoxdur. Çəkən vaxtı biz gəldik, onlara deyik, hər küçədə var, bizə niyə? İkinci plan sizindir. Əslində belə deyir, bunlar kooperativ yaradır və bizə təklif edir ki, pulla, öz pulu ilə. Qəsəbənin problemi ilə bağlı Azərqaza müraciət etdik. Qurumun mətbuat xidmətinin rəhbəri Ceyhun Səfərovun cavabı düşünürəm ki, sakinləri qane edəcək. Pirşağıda qeyd olunan ərazidə genişlənmiş sahə var ki, orada yeni evlər tikilib. Bizim Bakı Regional Qaz İstismar Departamentinin əməkdaşları da həmin sahəyə baş çəkiblər və ilkin olaraq araşdırma apardıq ki, burada qazlaşma işlərini həyata keçirtmək mümkündür. Haradasa bir təxminən 400-500 metr məsafəni əhatə edə biləcək küçə xəttinin çəkilişini Azərqaz İstehsalat Birliyi öz üzərinə götürür. Çünki əsas xərcləri aparan, eyni zamanda işin böyük həcmini təşkil edən də məhz küçə xəttidir. Bunu birliyimiz həyata keçirəcək, amma ondan sonra artıq küçə xətti olduqdan sonra hər bir abonent, təxminən orada bir 20-yə yaxın evin olduğu barədə məlumatımız var, hər bir abonent özü fərdi şəkildə qazlaşmanı icra edə bilər. Yəni, prosedur qaydaya görə artıq küçə xətti var, fərdi yaşayış evinə qazın çəkilişi üçün Asan Kommunal Mərkəzinə müraciət edir və müvafiq prosedurlar icra olandan sonra qaz çəkilişini həyata keçirə bilərlər. Pirşağıda qeyd olunan ərazidə küçə xəttinin çəkilişini Azərqaz İstehsalat Birliyinin Təmir Tikinti İdarəsi həyata keçirəcək. Belə görünür, bu problemin həlli elə də uzaqda deyil. Tezliklə Pirşağı sakinləri odun yığmaq dərdini unudacaqlar. Nəsimi rayonu Mir Mahmud Kazımovski küçəsinin sakinləri isə illərdə abad həyat həsrətindədirlər. Onlar öz əlləri ilə saldıqları bağı çətinliklə də olsa qoruyub saxlaya biliblər. Amma problem bununla bitməyib. Sujeti izləyəndə məsələnin nə yerdə olduğunu biləcəksiniz. 2 hektara yaxın sahəsi olan bu ərazi əslində insanların asudə vaxtlarını səmərəli keçirməsi, rahat yaşam şəraitinin yaradılması üçün nəzərdə tutulan abadlaşdırılmış park ola bilərdi. Amma bu arzu Nəsimi rayonu Mir Mahmud Kazımovski 3/1 küçəsi yaxınlığında yerləşən
7 binanın sakinleri üçün hələ də əl çatmaz olaraq qalır. Nigar Rəfibəyli adına uşaq kitabxanasının da yerləşdiyi bu ərazidə 3 il öncə yeni binanın tikinti işlərinə başlanılır. Ətrafa hasar çəkildikdən, yüzlərlə ağac kəsilib məhv edildikdən sonra yeni tikili üçün katlavanda qazılır. Amma sakinlərin prosesə müdaxiləsi və ehtirazları nəticəsində tikinti işlərinin qarşısı alınır. Qazılan əraziyə isə torpaq tökülərək yeni ağaclar əkilir. Böyük problemi geridə qoyan sakinlər buranın yenidən tikinti işləri üçün istifadə olunacağından narahat olduqlarını və yeni parkın salınacağı günü intizarlı gözlədiklərini deyirlər. Bizdə həyəcan hissi doğurur ki, təzədən gəlib burada yenə fikirləri var, yağın katlavan qazsınlar, bina tiksinlər, nə bilim, obyektlər tiksinlər. Ancaq biz onu istəmirik. Biz istəyirik burada yaşıllıq olsun, təmizlik olsun, istirahət zonası olsun. Gücümüzlə torpaq gətirdik, tökdük və bura öz vəsaitimiz hesabına sakinlər yığıldı da bura. Təxminən 200 ədəd həmişə yaşıl şam ağacları əkmiş öz vəsaitimiz hesabına. Özümüz də qulluq edirik, suvarırıq, çalışırıq ki, buranı biraz vidə gətirək, abrasalaq. Ancaq təbii ki, biz öz vəsaitimiz hesabına buranı tam biz abadlaşdıra bilmərik. Bizə dövlət dəstəyi olmasa, bu öz vəsaitimiz hesabına biz bunu abadlaşdıra bilmərik. Ona görə biz artıq dərəcədə xahiş edirik ki, aidiyyəti orqanlardan bizim səsimizə səs versin. Bu körpələrin oynaması üçün, axsaqqalların istirahət eləməsi üçün burada bir yüngül formada bir park düzəltsinlər. Ki, cəmaat burada çıxıb ailə uşağından abad həyat eləsinlər, istirahət eləyə bilsinlər. Sözü gedən ərazinin abadlaşdırılması və burada yeni parkın salınması məsələsi ilə bağlı Nəsimi rayon icra hakimiyyətinə müraciət etdik. İcra hakimiyyətindən bildirdilər ki, sakinlərin çoxdankı arzusu yaxın zamanda bizim həyat layihəsi çərçivəsində həyata keçiriləcək. Qeyd edək ki, Aidiyə İctimai Birliyinin təşkilatçılığı və Bakı şəhəri üzrə rayon icra hakimiyyətlərinin dəstəyi ilə baxımsız həyətlərin abadlaşdırılmasına yönəlmiş bizim həyat layihəsi artıq şəhərin bir çox yerlərində reallaşdırılıb. Yaxın gələcəkdə ekoloji cəhətdən təmiz, yaşıllığı bərpa olunan, sağlam həyat tərzinin formalaşdırılmasına yönəldilən abad həyat, Mir Mahmud Kazımovski 3/1 küçəsi yaxınlığında yerləşən 7 binanın sakinlərinin də istifadəsinə veriləcək. Bugünkü verilişimizdə vətən müharibəsində şəhid olmuş qəhrəmanlarımızdan birinin ailəsi ilə tanış olmaq imkanınız olacaq. İmişlinin 32 kəndindən olan ailə xüsusi təyinatlı qüvvələrdə xidmət etmiş Əli Quliyevin qəhrəmanlıq yolundan söz açıb. Əminəm ki, bu sujetdən sonra həm şəhidimiz, həm də həmin ailə ilə bir daha fəxr edəcəksiniz. Təkcə vətən uğrunda şəhid olanlar yox, elə onları yetişdirən ailələr də qəhrəman adına layiqdir. Bu sözü əslən İmişlinin 32 kəndindən olan Əli Quliyevin ailəsi haqqında əminliklə demək olar. Oğullarının şəhidliyi ilə fəxr edən, qazandığımız qələbəni özlərinə təsəlli bilən ailə bizi qəhrəmanımızın ömür yolu ilə tanış edir. Ailəsi 36 illik ömrünün 18 ilini xüsusi təyinatlı qüvvələrdə xidmət etmiş Əlinin qəhrəmanlıq yolunu nəsillərinin tarixi ilə bağlayır. Kökümüz, soyumuz da o 32-lər nəslindən gəlmiyor, bizim o Pənahalıxın yanında o ki, Şuşanı tikənlərdənük biz. Şuşanın orada qala tikənlər, ondan sonra Ağdamda qala tikənlərdənük, 32-lərük biz, 32 kəndindənük. Ona görə də biz o kökümüzə baxırıq, qürurlanırıq və bizim qəhrəman olmaq istəyirik hamımız. Aprel döyüşlərində də iştirak edib, Tovuz döyüşlərində də iştirak edib. Nə qədər medallar varsa, hamısı qəhrəmanlığına görə orduda, düzülüşdə hətta iştirak elədiklərinə görə də medal alıb. Əlinin uşaqlığını xatırlayanlar, xüsusilə də orta məktəb müəllimləri deyir ki, o elə uşaq yaşlarından igidliyi, mərdliyi ilə seçilirdi. Bəzi adamlar da təbiətən sakit olur. Daxilində vulkan da var, həlatım da var. Əli məhz belə bir şagird idi. Təbiətən sakit idi. Məktəbdə şagirdlər arasında, müəllimlər də şagirdlərin arasında hamı elə bilirdi ki, əli sakit uşaq. Tərbiyəli, sakit. Amma yeri gələndə həmin o daxilindəki vulkanlıq təlatın özünü göstərirdi. Bütün sinif yoldaşları bir çətinliyə düşəndə həqiqətən həmişə əlini gözləyirdi ki, əli gəlsin, biz bu işi həll eləyək, bu problemi sona yetirək. Müəllim darıxmayın, qoyun əli gəlsin, əliyə deyəcək, əli məsləhət görəcək. Özüm də mən birinci Qarabağ müharibəsində iştirakçı olmuşam, Azərbaycan bayrağı ordenə layiq görmüşəm. Amma ki, əlim, mən elə gəlir ki, mənim
xəyalımda, mənim öz aləmimdə əlinin yolu bizdən də ucadır. Hərb yolunu seçməkdə təkan rolunu isə qardaşı Zaur oynayır. Əli böyük qardaşını özünə örnək, ideal bilir. Onun yolu ilə getmək istəyir. Mən hərbidə işlədiyim müddətdə Əli mənim öz əskərim olub. Oradan bir-birimizə qüvvət verə-verə o peşəni də ona mənimsətdirdim və dedim ki, Əli, sən də ol hərbiçi. Ondan sonra Əlinin hərbiyə marağı artdı. Mən də papama söz vermişdim ki, mən hərbiçi olacam. O arzuma çatdım. Talih elə gətirdi ki, mən qarşısında qaldım. Mən təxris oldum. Əli oradan getdi, xüsus təyinatlılarda işlədi. Əlinin hərbi tarixi belə başladı. Ailəsi deyir ki, təkcə Əli deyil, elə özləri də nə vaxtsa müharibənin başlayacağını, şəhadət yolunun qaçılmaz olduğunu bilirdilər. Bilmək bir yana, hətta buna hazır idilər. Şəhidsiz müharibələr olmuyor. Həmişə gözümüz açandan görmüş ki, müharibələr eşitmişik, kitablar da oxumuşuq. Həmişə qəhrəmanlar olub, ondan sonra şəhidlər olub. Şəhid müharibə qansız olmuyor, qadasız olmuyor. Orada şərəfli ölüm, orada şəhid olmaq da şərəfli ölümdür. Müharibəndə, şükür Allah'a müharibəndə dəmir yumruğu qurban olduğum prezidentimiz dəmir yumruğu ilə ermənilərin başına vurdu, qalib gəldi. Bizim də yaramıza məlhəm qoydu. Gülürdü, deyirdi, gediş var, dönüş yoxdur, mama. Həmşə məzuniyyətə gələndə bizə gələrdi. Mənə həm dayım oldu, həm də yoldaşımın qardaşıdır. Məyə baş çəkməmiş gedməz. Elə həmşə qəhrəman olmaq istəyirdi, o ucalarda olmaq istəyirdi. İki evladı var idi, o götürüb həmşə gələrdi bizə. Əlinin sonuncu telefon danışıqlarını xatırlayanlar onun müharibədəki uğurlarımıza necə sevindiyini vurguluyorlar. Getdiyim yolda asfalta çıxanda gördüm zəng gəldi, götürdüm, gördüm Əlinin səsidir. Başqa nömrə 055 ilə zəng eləmişdi. Dedi papa, gördüm sevinəcək danışır. Dedi ki papa, dedi mən nə olum? Dedi papa, erməniləri bu gecə leş-leşə qoymuşuq. Səngər hamısı meyit, gözün aydın mənə dedi. Müharibəyə gedəndə də danışanda deyirdi, atası ilə danışırdı, qardaşları ilə, mənlə də xüsusi danışır deyirdi. Mama gəlibsə, gölün üstüyən konfetləri alacam, o çay kimi, ürəyim xarabdır. Deyirdim, canın sağ olsun, vətən sağ olsun, bala. Deyirdi, mama dua elə, Laçına bayraq sancıb gələcəm. Kəlbətimlə də söz almaq olmurdu. Heç nə qədər danışırdım ki, qardaş, nə qayrısız, necədir, deyirdi, hər şey yaxşı olacaq. Adı heç müharibədən qabaqlarda çox əməliyyatlara gedib gəlirdi də o. Bugün Əli Quliyevin təhsil aldığı məktəbə onun adının verilməsi məsələsi gündəmdədir. İndi də bütün valideynlər hər gündə mənə diqqət ayırır ki, müəllimə, Əlinin adı verilmədi məktəbə. Əlinin adı verilmədi. Ona görə də mən təhsil şöbəsinə, icra nümayəndəliyinə, icra hakimiyyətinə müraciət eləmişəm ki, Əlinin adı məktəbə verilsin. İndi Nazirlər Kabinetinin müəyyən sərəncamı gözlənilir. O gündən mənə elə gəlir ki, məktəbədə Əlinin adının verilməsi daha xoş olar, ruhu şad olar. Sanki kəndimizə qəbrəstanlığa gələndə bir nur gətirib, baxın. Əvvəl bura elə bir vəziyyətdə idi ki, inanırsa insanlar o qədər həmrəy vəziyyətdə gəldilər ki, bura onu dəf etdi. Amma bura gələndə sanki eləsən qəbrəstanlıq da sevindi. Əli ölümündən sonra vətən uğrunda cəsur döyüşçü, həmçinin Cəbrayılın azad olunmasına görə medalları ilə təltif edilib. Əlinin son mənzili olan məzarlıq bugün 32 kəndinin ziyarətgah yerinə çevrilib. Onun keçdiyi yol isə nəinki həmin kənd, ümumiyyətlə ölkə gəncləri üçün örnəkdir. Allah rəhmət eləsin. İki gün öncə Abşeron rayonu Xırdalan şəhəri 27-ci məhəllədə partlayış baş vermiş evin ətrafında hələ də müəmma dolu söhbətlər dolaşır. Əminlik ki, hadisənin əsl səbəbini aparılan istintaq işi ortaya qoyacaq. Partlayışın səbəbi kimi səslənən qaz sızması isə hələ də ilkin versiyalardan biri kimi qalmaqdadır. Qaz sızmasından nə qədər sığortalanmışıq, belə hadisələrdə vətəndaşların məsuliyyəti nə qədərdir? Çıxış yolu nədir sualları ilə Azərqazın mətbuat xidməti rəhbəri Ceyhun Səfərova müraciət etmişik.
Məişət qazı ilə ehtiyatsız davranma və qaz sızmasına görə baş verən partlayışların sayı ildən ilə daha da çoxalır. Bu hadisələr zamanı bir çox insan dünyasını dəyişir, yaxud ağır xəsarətlər alırlar. Təbii qaz və qaz avadanlıqlarından istifadə zamanı bir çox vacib şərtlərə əməl edilməlidir. Əgər qaz cihazları qapalı yerlərdə istifadə olunursa, mütləq nəfəsliyi açıq olmalıdır. Nasaz qaz cihazlarından qətiyyən istifadə edilməməli, onlar şəbəkədən ayrılmalı ya təmir olunmalı, ya da yenisi ilə əvəz edilməlidirlər. Yaxşı olar ki, hər bir vətəndaş qaz sızmasından xəbər verən detektordan istifadə eləsin. İstehlakçı özü fikirləşməlidir ki, onun təhlükəsizliyi üçün bu vacib şərtdir. İkinci bir tərəfdən də dövlət qurumları baxdıqdan sonra müəyyən rəy verəcəklər. Bəlkə onların işlətdikləri cihazlar standarta cavab vermir. Bilirsiniz, bəzən belə qaz sızmaları baş verəndə abonent özü də buna biganə yanaşır. Hiss edir ki, evdə bir qoxu var. Təbii qazın çünki qoxusu var, onun içərisinə adarant deyilən maddə vurulur. Bu maddə onu sızarkən bizim hiss etməyimiz üçün şərait yaradır. Qoxu var, amma cihazı yenə də şəbəkəyə qoşub işlədir. Adi deyək ki, mətbəx sobasına. Hər bir abonent bilməlidir ki, əgər o təbii qazdan istifadə edəndirsə, detektordan istifadə etməlidir. Detektor təbii qaz sızması üçün olan xüsusi detektorlar var. Qiyməti də o qədər baha deyil, yəni 15-20 manat civarındadır. İstənilən bir şəxs alıb bunu quraşdıra bilər. Bu iki hissədən ibarətdir ki, biri sayğacın üzərində olur, avtomatik olaraq sızma olarsa sayğacdan qaz səssizliyinin dayanması baş verir, kəsilir qaz. Elementar, yəni bir həyatı itirməkdənsə, yəni o həyatın yəni 15 manatlıq dəyəri yoxdur ki, bu detektor alınıb istifadə olunsun. Və qanunvericilikdə də abonentin üzərindədir, yəni istehlakçının üzərindədir ki, bunu alıb bir məsuliyyət var ki, bunu alıb quraşdırsın. Baxmayaraq ki, Azərqaz İstehsalat Birliyi mənzil daxili qaz problemi ilə məşğul olmur, lakin vətəndaşların şikayətlərinə baxılaraq onlar aidiyyəti qurumlara yönəldilir. Həmçinin sözü gedən birlik müasir avadanlıqlarla təmin olunan Təmiz Qaz Təşkilatı ilə də əməkdaşlıq edir. Təmiz Qaz tərəfindən bizim, yəni onlara verdiyimiz sifariş nəticəsində Bakı şəhərində 1900 kilometrdən çox yeraltı, 8000 kilometrə yaxın yerüstü qaz kəmərlərinin mütəmadi aylıq olaraq baxış keçirilir ki, bu qaz sızmaları aşkarlanırsa onların aradan qaldırılmasına başlanılır. Ölkə üzrə isə bizim ümumilikdə ölkə üzrə 70000 kilometrə yaxın qaz şəbəkəmiz var ki, xidmət göstəririk buna. Yenə də bunların hamısı bölgələr üzrə də yeraltı və yerüstü qaz kəmərlərinə mütəmadi baxış keçirilir. Ceyhun Səfərov onu da bildirdi ki, Bakı şəhərinin qaz şəbəkəsinin böyük əksəriyyəti 1970-1980-ci illərdə hazırlanıb və onların korroziyaya uğramaları nəticəsində sızmalar baş verir. Bugün istifadədə olan köhnə polad qaz kəmərləri polietilen kəmərləri ilə əvəz edilir, amma bu yenilənmə prosesi növbəli şəkildə həyata keçirilir. Odur ki, yanvarın 25-i Xırdalan şəhərində baş verən partlayışdan hər bir kəs düzgün nəticə çıxarmalı, özünün və ailə üzvlərinin təhlükəsizliyini təmin etməlidir ki, gələcəkdə bu kimi bədbəxt hadisənin qurbanına çevrilməsin. Ceyhun müəllimin vurğuladığı Təmiz Qaz Qapalı Səhmdar Cəmiyyətinin məsləhətçisi Vaqif Cəfərov studiyamızın qonağıdır. Onunla bu mövzunu müzakirə edəcək. Vaqif müəllim, son zamanlar qaz sızması ilə bağlı problemlər nə yerdədir? Öncə sizə təşəkkür edirəm ki, mənə dəvət ediniz. Qaz sızması problemi illər boyu həmişə var və davam edir. Bizim şirkət 2014-cü ildə fəaliyyətə başlayıb bir layihə kimi, hal-hazırda Qapalı Səhmdar Cəmiyyəti kimi fəaliyyətini davam etdirir. Bizim əsas vəzifələrimizdən biri odur ki, xarici qaz kəmərlərində, yeraltı, yerüstü qaz kəmərlərində, ətrafında olan texnoloji quyulara, qaz kəmərin üzərində olan bağlayıcı kranlara, qaz tənzimləyicilərə texniki baxış keçirərək, deməli, sızma yerini, dərəcəsi müəyyən edir və sifarişçiyə bu barədə məlumat verir ki, sifarişçi öz tədbirini görsün. Abonent hardan bilə bilər ki, onun qaz sızması ilə problemi var? Abonent onu yəqin ki, o qədər dərəcədə yəqin bilməz. O, istismarçının borcudur. İstismarçı da müqavilə əsasında o işi bizə həval edib. Biz bu işin məsuliyyətini dərk edirik və bu işi məsuliyyətlə işimizi davam edirik. Müqavilə əsasında Bakı şəhərində və Azərbaycanın bütün rayonlarından, kəndlərində istismarda olan yeraltı qaz kəmərlərini, yerüstü qaz kəmərləri təkrar da olsa ətrafındakı quyuları, tənzimləyici şkaflara biz texniki baxış keçiririk və müəyyən edirik ki, qaz sızması varmı, hardadır və onun dərəcəsi nə qədərdir. Və bu da imkan verir ki,
Azərqaz İstisalat Birliyinin yerlerinde de onların təşkilatları var, qurumları var. Bunu biləndən sonra artık o qaz sızmasının yerini ve onu ləğv etmək için öz tədbirini görə bilir. Amerikanın istisalı, Kanadanın istisalı olan dəqiq cihazlardır. Milyonda bir hissəcikdə əgər qaz sızması varsa, ehtimalı varsa bizim cihazlar onu təyin edir. Buna texniki dildə PPM növlü deməli, qaz sızması deyilir. Texnoloji quyuların yoxlamasına zəruriyyət nədən əmələ gəlir? Qazın xüsusiyyəti elədir ki, yeraltı qaz kəmərlərində əgər torpaq qatında boşluqlar varsa, istər istəməz onun ətrafına başlayacaq yayılmağa. Ona görə şübhədən çıxmaq üçün mütləq biz ətrafda olan texnoloji quyuları da yoxluyuruq və əmin oluruq ki, orada qaz sızması var, yoxsa yoxdur. Əgər texniki baxış zamanı müəyyən etdik ki, bu quyuda qaz sızması var, daha da əmin olmaq üçün daha 50 metr məsafədə sağında solunda texniki baxış keçiririk. Yəqin ki, hər biriniz müşahidə edibsiniz Bakının küçələrində, blokların qarşısında ya yüksək qaz kəmərlərində bəyin rəngdə orada işarələr var. O bizim mütəxəssislər onu yoxlayır və ora işarə qoyub ki, bu artıq həm vətəndaşın gözünə, nəzərinə çatsın, həm də qaz istismar idarələri onu görsünlər ki, istismar edən təşkilat bu sızmanın yerini müəyyən etsin və ləğv olması üçün tədbirlər görsün. Bildiyim qədər sizin qaynar nömrəniz də var və vətəndaşlar ona müraciət edə bilərlər. Bəli. Deməli, bizim qaynar telefon nömrəsi 1004-dür. Əslində, onlar düz olardı ki, aidiyyət üzrə, region üzrə istismar təşkilatına müraciət etsin. Əgər istismar təşkilatı, rayon qaz istismar idarəsi lazım bilirsə bizə telefon 1004-ə zəng edir. Bizim mütəxəssislər sutkanın hər bir anında gedib o sızmaları yerini göstərib və onun ləğv olunmasında öz köməyini əsirgənir. Təşəkkür edirəm. Çox sağ olun, Vaqif müəllim. Bizdən bu qədər. Siz isə poçt ünvanımıza işıqlandırılmasını istədiyiniz problemləri məktub formasında göndərə bilərsiniz. Hələlik.